Zaqatalada şəlaləyə gedib itkin düşən Bakı sakinlərinin axtarışları davam edir. Hələ ki, ad və soyadları tam dəqiqləşməyən iki nəfər iyulun 23-ü gün orta saatlarında Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən girişi qadağan olunmuş ərazidə yerləşən Zaqatala şəlaləsini görmək üçün əraziyə getmək qərarına gəliblər. Həmin şəxslər şəlaləyə gedərkən rayonun Qəbizdərə kəndi yaxınlığında yüksək dağlıq meşəli ərazidə itkin düşüblər. Əldə olunan məlumata görə meşəli ərazidə azan şəxslər ötən gün axşam saatlarına yaxın hüquq mühafizə orqan əməkdaşları ilə əlaqə saxlayıblar. Danışıq zamanı onların telefonlarının akkumulyatoru söndüyündən əlaqə kəsilib və bir daha zəng etmə mümkün olmayıb. İtən şəxslərin tapılmasına Zaqatala rayon polis şöbəsinin, Fövqəladə Hallar Nazirliyinin, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları və ərazini tanıyan yerli sakinlər cəlb edilib. Bugün günorta saatlarına qədər aparılan əməliyyat axtarış tədbirləri hələ ki heç bir nəticə verməyib. Axtarışlar davam etdirilir. 2 dəfə həmin əraziyə getmişəm. İndi 1-2 il qabağa orada ölüm hadisəsi baş verdi. Ondan sonra Ekologiya və Təbii Sərvətlər Naziri ora qadağan zona elan elədi. Amma bəzi adamlar biz yolda işləyəndə Bakıdan, Zaddan, başqa rayonlardan gəlib soruşurlar ki, şəlaləyə necə getmək olar? Biz imkan daxilində deyirik ki, ora getmək olmaz. Ora təhlükəli yerlər çoxdur. İndi bəzi adamlar qulaq asmır və arada bir cığırla oradan-buradan istifadə edib getmək istəyirlər və sonra da itkin düşürlər. Dünən də eşitdik ki, yenə 2 nəfər orada itkin düşüb. İtmiş turistlərin axtarışı ilə bağlı gəlmişik bura. Deməli, itmiş turistlərin axtarışı davam etməkdədir. Yerli sakinlərin köməkliyi ilə və təyin olunmuş şəxslərin köməkliyi ilə axtarış davam etməkdədir. Onlar güman edilir ki, Qəbizdərə şəlaləsinə getdiyi ərazidə yolları səhv salıblar, azıblar. İtmiş şəxslərlə bağlı ehtimal olunur ki, onlar gedib ərazidə çıxılmaz əraziyə ilişib qaldıqları və yaxud da ki, meşə ərazisində vəhşi heyvanla qarşılaşıb yollarını, cığırlarını azmış ola bilərlər. Önül bütün çox olur. Lazım deyil, cəmatı da narahat edirlər, gəlib axtarışlar. Keçən ildə birisi itdi, hələ də tapılmayıb. İndi də bu var. Dünən saat 14 radələrində 2 nəfər paytaxt sakininin gəzmək məqsədi ilə gəldikləri Zaqatala rayonunun Qəbizdərə kəndi ərazisindəki çətin relyefli dağlıq meşəli ərazidə köməksiz vəziyyətdə qalmaları və yolu azmaları ilə bağlı polisə məlumat daxil olub. Məlumat daxil olan andan etibarən həmin digər Fövqəladə Hallar Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları ilə birlikdə eləcə də ərazini tanıyan yerli sakinlərin də iştirakı ilə onun axtarışlarına başlanılıb və hazırda onların yerinin müəyyən edilməsi və sağ-salamat şəkildə tapılaraq ailələrinə təhvil verilməsi istiqamətində zəruri axtarış tədbirləri həyata keçirilir. Vüqar Heydərov, Əhməd Fərruxoğlu, Fatma Zahid qızı, APTV, Zaqatala.